Milli Elmlər Akademiyası İnformasiya Texnologiyaları İnstitutunun baş mühəndisi, texnika üzrə fəlsəfə doktoru, dosent Şəfəqət Mahmudova, elektrotexnika və elektronika mühəndisləri İnstitutunun dəstəyi ilə keçiriləcək İnkişaf etməkdə olan texnologiyalar 2020 Beynəlxalq Konfransının texniki proqram komitəsinin üzvü seçilib. Oktyabrın 28-də Pakistanın Mühəndislik və Texnologiya Universiteti tərəfindən təşkil olunaraq 2 gün davam edəcək konfransda müxtəlif ölkələrdən olan alim və mütəxəssislərin elmi nəticələri eləcə də inkişaf etməkdə olan texnologiyalar sahəsində son tendensiyaların təqdim edilməsi nəzərdə tutulur. Pakistanın Taksila şəhərində təşkil olunacaq tədbirdə süni intellekt, maşın təlimi, əşyaların interneti, bulut hesablamaları, kiber təhlükəsizlik, proqram mühəndisliyi, ağıllı şəbəkələr və digər mövzularda müzakirələr aparılacaq. Nərmin Abbaszadə, Fərid Həşimov, Elm TV.